Azərbaycan Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev birgə əməliyyat taktiki təlimi izləmək üçün təlim mərkəzinə gəldi. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Ali Baş Komandan İlham Əliyevə raport verdi. Möhtərəm Prezident, Cənab Ali Baş Komandan, Silahlı Qüvvələrin hissə və bölmələri, Daxili İşlər Nazirliyinin daxili qoşunları, Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunları şəxsiyyəti göstərici təlimə hazırdır. Məruzə edir Müdafiə Naziri General Polkovnik Həsənov. Sağ. General Polkovnik Usubov. Sağ. General Zadaliyev. General Zadaliyev. Sağ. General Polkovnik Sadıkov. Sağ. General Leytenant Aliyev. General Mayor Mamadov. Sağ. Azad. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Ali Baş Komandan İlham Əliyevə birgə əməliyyat taktiki təlimdə nümayiş etdiriləcək təlim yerlərinin ümumi sxemi barədə məlumat verdi. Sonra dövlət başına Azərbaycan ordusunun yeni, ən müasir standartlara cavab verən hərbi texnika, silah və sursatları təqdim olundu. Hazırda Respublikamızda ordu quruculuğu ən prioritet məsələlərdən biridir. Təbii ki, müharibə şəraitində yaşayan ölkə üçün bu xüsusi əhəmiyyət kəsb edir. Son illərdə Azərbaycan Silahlı Qüvvələri əsaslı inkişaf yolu keçib, ordumuzun maddi-texniki bazası hər tərəfli müasirləşdirilib. Ordumuzun döyüş qabiliyyəti artıb. Respublikamızda dünyanın ən nizami ordularından biri formalaşdırılıb. Maddi-texniki bazası durmadan təkmilləşdirilən ordumuzun peşəkarlığı da artır. Son illər ərzində ordumuzun təchizatında böyük uğurlara nail olunub. Azərbaycan hərbi məqsədlər üçün böyük miqdarda vəsait xərcləyir. Ölkəmizin dövlət büdcəsində ən böyük xərclər orduya sərf edilir. Son illərdə Azərbaycanın silahlı qüvvələri ən müasir silahlarla təchiz olunub. Bu zirehli maşınlar, ən müasir tanklar, artilleriya qurğuları və digər texnikalar düşmənin istənilən hədəfini məhv etməyə qadirdir. Dövlət başçısında dəfələrlə vurğuladığı kimi, hərbi xərclər ümumi büdcəmizdə bundan sonra da üstünlük təşkil edəcək. Azərbaycanda son illərdə müdafiə sənayesi də əsaslı inkişaf yolu keçib. Gələcəkdə yerli istehsalın daha da genişləndirilməsi ilə bağlı böyük işlər görülür. Artıq ölkəmiz güclü hərbi sənayeyə malikdir. Azərbaycan müdafiə sənayesinin məhsulları dünya sərgilərinə nümayiş etdirilir və ildən ilə Respublikamızın ixrac imkanları artır. Ölkəmiz həm xaricdən ən müasir hərbi texnikaları alır, həm də yerli hərbi sənayesini daha da inkişaf etdirir və genişləndirir. Azərbaycan Silahlı Qüvvələrinin texnika, silah və sursatlarına baxışdan sonra yeni silah sistemlərinin nümunəvi açıqlarına başlandı. Dövlət başçısı ilkin olaraq hərbi hava qüvvələrimizin yeni silahlarından olan Buk-MB Zenit raket kompleksinin atış prosesini izlədi. Bu kompleks orta mənzilli Zenit raket sistemlərinə aiddir, hərəkətli qoşun qruplaşmalarını, mühüm hərbi və mülki obyektləri, yaxud belə obyektlər qrupunu hava zərbələrində müdafiə etmək üçün təyin edilib. Həmin qurğu düşmənin intensiv radioelektron və atəş təsiri şəraitində, hündürlük və sürətin geniş diapazonlarında pilotlu və pilotsuz hava hücumu vasitələrini, o cümlədən ballistik raketləri məhv etmək imkanına malikdir. Sonra Ali Başkomandan İlham Əliyev artilleriya sistemlərinin nümunəvi açıqlarını izlədi. Açıqlara 82 mm-lik 2B24 minatan bateriyası, 120 mm-lik daşınan saniyə minatan bateriyası və 152 mm-lik Mısta S özüyeriyən haubitsa bateriyası cəlb edilmişdi. Ali Başkomandan İlham Əliyev sonra 306 mm-lik ekstra yüksək dəqiqlikli raket kompleksinin atışını da izlədi. Dövlət başına məlumat verildi ki, kompleksin start mövqeyi onun üçün təyin edilmiş hədəfdən 42 km uzaqlıqda yerləşir. Qurğunun maksimal atış uzaqlığı 150 km-dir. Ali Başkomandana Spike tank əleyhinə idarə olunan raket kompleksinin imkanları da nümayiş etdirildi. BMP 3 piyadaların döyüş maşını və T-90 tanklarından təşkil edilmiş iki zirehli qrupun nümunəvi atışı da son illərdə Azərbaycanda ordu quruculuğu ilə bağlı kompleks tədbirlərin həyata keçirilməsinin daha bir əyani nümunəsi oldu. Sonra Ali Başkomandan İlham Əliyev növbəti təlim nöqtəsində mina sahəsindən partlayış üsulu ilə keçidin açılması prosesini izlədi. Qeyd edək ki, hücum əməliyyatlarında həmləyə keçən canlı qüvvə və döyüş texnikasının mina sahəsindən tez və itkisiz keçidin təmin olunması üçün partlayış üsulu ilə keçid açma ən effektiv və səmərəli üsuldur.
Təlim zamanı nümayiş etdirilən Komis 2 keçid açma qurğusu piyada əleyhinə mina sahələrindən keçidlərin açılması üçün nəzərdə tutulmuş müasir mühəndisi silahlanma vasitəsidir. Yeni silah sistemlərinin nümunəvi açıları başa çatdıqdan sonra birgə əməliyyat taktiki təlimin aktiv mərhələsi başlandı. Ali Başkomandan birgə əməliyyat taktiki təlimin aktiv mərhələsi çərçivəsində ilkin olaraq sərhəd zastavasının silahlı basqını dəf etməsi, çevik hərəkət bölüyünün sərhədi gücləndirməsi, silahlı qüvvələrin birləşmə və hissələrinin sərhədi ötmə məqsədi ilə müdafiə keçməsini əks etdirən birinci epizodu izlədi. Birgə əməliyyat taktiki təlimin ikinci epizodunda daxili qoşunların desant əleyhinə ehtiyata təyin edilmiş bölməsinin düşmənin taktiki hava desantını təcrüzdə edərək onun məhv etməsi prosesi təqdim olundu. Birgə əməliyyat taktiki təlimin 3-cü epizodunda geniş miqyaslı əks hücum əməliyyatının keçirilməsi və düşmən qüvvələrinin darmadağın edilməsi əksini tapdı. Əks hücum əməliyyatında ilkin olaraq artilleriya birləşməsi və hissələri hücum əməliyyatının artilleriya hazırlığı dövründə atəş baskını həyata keçirdi. Artilleriya hazırlığı başa çatdıqdan sonra növbə aviasiya zərbələrinə çatdı. Aviasiya zərbələrini MiG-29 qırıcı bombardmançı təyyarələri, Su-25 hücum təyyarələri və Mi-24 döyüş vertolyotları yerinə yetirdi. Düşmənə endirilən aviasiya zərbələri nəticəsində onun dərinlikdəki canlı qüvvəsi və döyüş texnikası məhv edilir, artilleriya susdurulur və idarə etmə məntəqələri sıradan çıxarılır. Ümumilikdə təlimlərə 4000 nəfərədək şəxsi heyət, 80 tank, 100-ədək zirehli döyüş maşını, 80-ə qədər artilleriya sistemi, 10 döyüş təyyarəsi, 20-ədək döyüş və nəqliyyat döyüş vertolyotu cəlb edilmişdi. Təlimlərdə Azərbaycan Respublikası ərazisinin müdafiəsi və təcavüzkarın məğlubiyyətə uğradılması məqsədi ilə silahlı qüvvələrimizin və başqa silahlı birləşmələrimizin birgə fəaliyyətinin planlaşdırılması və təşkili, həmçinin dövlət sərhədinin mühafizəsi və müdafiəsi, əks hücuma keçməklə təcavüzkarın əsas qüvvələrinin darmadağın edilməsi ilə bağlı məsələlər diqqət mərkəzində oldu. Təlimlərdə bir sıra məqsədlər qarşıya qoyuldu və tam yerinə yetirildi. Azərbaycan Respublikası Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi Daxili Qoşunları və Dövlət Sərhəd Xidmətinin birləşmə, hissə və bölmələrinin ərazi müdafiəsi çərçivəsində birgə döyüş tətbiqinin planlaşdırılması və qarşılıqlı əlaqənin təşkili üzrə müxtəlif səviyyələrdə qərargahlar arasında koordinasiyanın təmin edilməsi təlimin başlıca hədəflərindən biri idi. Dövlət sərhədinin mühafizəsi, ərazi müdafiəsinin aparılması və əks hücum əməliyyatının gedişində silahlı qüvvələrin və başqa silahlı birləşmələrin uzlaşma fəaliyyətinə nail olunması, birləşmə, hissə və bölmələrin döyüş fəaliyyətini sinxronlaşdırması da təlimlərdə diqqət mərkəzində idi. Silahlı qüvvələrin və başqa silahlı birləşmələrin birgə döyüş fəaliyyətinin gedişində qoşunların koordinasiyalı şəkildə idarə edilməsi və informasiya mübadiləsinin saxlanması üzrə qərargah fəaliyyətinin məşqinə də xüsusi diqqət yetirildi. İri miqyaslı birgə əməliyyat taktiki təlimlərində qarşıya qoyulan bütün məqsədlərə nail olundu, təlimə cəlb edilən bütün şəxsiyyət yüksək döyüş hazırlığı nümayiş etdirdi.